sürüldü barada. Ama ben öyle gelir ki, öyle bu değildi. Ben yine buradan ayrılmaya hazırlaşıyorum. Çok sevdim. Hemen değerlilerimiz. Her birisinin derdini. Sizin de bilirim. Bilirim ki siz neler seçersiniz. Allah hamdası var yapmasını hoş görsün diye. Çok sağ olun, məclis əhli. Hamaza minnətdaram. Biz belədir ki, biz həmdərdik, həmdərd olanda biraz sakitləşdik. Ancaq bizim təsəllimiz budur, başqa bir təsəllim yox. Gələn ayaqlarınız var olsun, hamaza minnətdaram. Bu şəhidlə belədir ki, Allah bir dəfə bir məclisdəydi, dedilər ki, İctimai xadimlər də vardı, dedilər ki, elə yazılıb, bu şəhidlər valideynlərini çəkməyin yazmaq lazımdır. Mənə də söyləyəm, mən dedim ki, onu heç cürə yaza bilməzsin. Onu gərək yaşayasın, biləsin. Çünki Allah heç kimə qismət eləməsin bir də bu şəhidliyi, valideynlərini. Ancaq biz çəkdiyimizi ancaq çəkənlər bilər. Allah hamınızı var eləsin, bütün məclisdə iştirak edənlər, ayaqlarınız var olsun. Yaxşı siz varsın, sizi görəndə bir təslimi qalın, var olsun. Allah sizə səbir versin, valideynlər. Allah sizləri vursun, analar. Hoş ayırıq hər birisi qarşısında.